Oktyabrın 20-sində Erməni işğalından azad edilən Ağdamda 27 ildən sonra ilk dəfə azan səsləndirilib. Azərbaycanın bir qrup din xadimi Ağdamın mərkəzində yerləşən Cümə məscidinə gediblər. Dindarlar məsciddə azan verib namaz qılıblar. Milli Məclisin deputatı Azər Badamov koronavirusa yoluxub. Bir neçə gün əvvəl deputat Azər Badamovda COVID-19 aşkarlanıb. Hazırda o, xəstəxanaların birində müalicə alır. Ermənistanın Müdafiə Naziri David Tonayan istifa verib. Bu barədə məlumatı Arabat nəşri yayıb. Ermənistanın 2-ci Qarabağ müharibəsində ağır məğlubiyyətinə görə erməni ictimaiyyəti əsasən Tonayanı günahkar bilib. Nazirin istifasından sonra isə qurumun mətbuat katibi Şuşan Stefanyan da istifa verəcək. Məlumatı Sputnik Armeniya yayıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə polis polkovniki Canpolat Dağanov Daxili İşlər Nazirliyinin Polis Akademiyasının rəisi təyin edilib. Bugün Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov Polis Akademiyasına gedərək Dağanovu həmin təhsil müəssisəsinin şəxsi heyətinə təqdim edib. Azərbaycanın Rusiyadakı keçmiş səfiri politolog Hikmət Hacızadə vəfat edib. Onun oğlu Adnan Hacızadə məlumat verib. Mərhum bugün Yasama qəbristanlığında dəfn edilib. Azərbaycanda bugün koronavirus infeksiyasına 3169 yeni yoluxma faktı qeydə alınıb. 1404 nəfər sağalıb, 26 nəfər isə vəfat edib.